Yaradıcılıq nədir? Yaradıcı insanlar kimlərdir? İnsanların sahib olduğu özelliklər, istedad, tanrı sevgisi. Təbiətən yaradıcı doğulmayan insanlar sonradan yaradıcı ola bilməzlər. Uzaq görənlik, sağlam düşüncə, xəyal gücü. Yaradıcı insanlar digər insanlardan fərqli, bir açılığın, sadədən sadə, mürəkkəbdən mürəkkəb olan insanlardır. Düşünmək yaradıcı insanlar üçün önəmli faktorlardan biridir. Bacarıqlıdır, güclüdür, özəldir, məsuliyyətlidir, xəyalpərəstdir, təsirlidir. Yaradıcılıq nədir? Yaradıcı düşüncə nədir? Olmayan bir şeyi xəyal edə bilmə, hər şeyi hər kəsdən fərqli edə bilmə, yeni fikir, ideyalar kəşf etmə bacarığıdır. Hər kəs kimi hər şeyi eyni görsə də, hər kəsdən fərqli görmə düşünmə bacarığı və əsl insanlı xarakteridir. Yaradıcılıq inandığını kəşf etməkdir. Azərbaycanın əməkdar incəsənət qadimi, mahnıları dillər əzbər olan, bəstələrin ifaçıları bugün xalq artisti, əməkdar artistlər olan, illərin süzgəcindən keçən bəstələri sevə-sevə dinlənilən bəstəkarımız Tahir Əkbər. Yaradıcılığı boyu müxtəlif janlara müraciət edib. Xor musiqisi, simfonik, kamera, onu da qeyd edək ki, simfonik rənglər və ilahiyyat mövzusunda yaratdığı Amin və Ya Rəb əsərləri Azərbaycan professional musiqisindən yeni janrlardır. Mahnı janrında bir çox nailiyyətlər əldə edib. Mahnıların korifey sənətkarlarımız Şövkət Ələkbərova, Zeynəb Xanlarova, Mirzə Babayev, Elmira Rəhimova, eləcə də qardaş ölkə Türkiyəmizin tanınmış müğənniləri ifa edib. Bugün cavan müğənnilər onun mahnıları ilə bir çox beynəlxalq müsabiqələrdə iştirak edirlər, uğur qazanırlar. Salam Tahir müəllim, necəsiz? Salam, çox sağ olun, çox şadam. Tahir müəllim, yaradıcınızda nə yeniliklər var? Valla, yaradıcılıq böyük bir müddət yaradıcılıq əyəm hesab edəsək, mənim ömrüm bəlkə də yaradıcılıqla keçibdir, amma son vaxtlar mən xüsusi mənəvi qıda alıram ki, mən elə bir mövzulara toxunuram ki, o mövzular bizim bax bu saat vətən üçün çox zəruri mövzulardır. Yəni, mənim silsilə Azərbaycan mahnılarım var. Silsilə, yəni vətən haqqında mahnılar və onların içində çox gözəl bir mövzular var ki, bizim qəhrəmanlarımızı tərənnüm etmək. Bu müdrik vaxtımda mən artıq dəyərli mövzulara toxunuram. Yəni ki, bilirsiniz, mövzu çoxdur, amma ən gözəl vətəndir. Yəni, insanların şücayətidir, vətən yolunda və tarixi bir hadisələrdir. İndi bu yaxınlarda Sona xanımla bizim o Ərazbarı əsərimizi eşidəcəksiniz. Çalışmışam ki, bitti o yani istidadımı, yani təcrübəmi, peşəkarlığımı bu yolda qoyum. Təmməlim, saysız hesabsız sənətçilər, sənətkarlar sizin əsərlərinizə müraciət edib. Zeynəb xanları var. Bəli, bəli. Bir neçə nəsil mən deyərdim ki, bəli. O kalifeylər, nəinki müğənnilər, kalifey şairlər, yani Cabir Novruz, Osman Sarıverli, Hüseyin Arif, Bahçeli Babzadır. Bunlar bilirsiniz, hamısı bir tarixdir. Onlarla yazdığım əsərlər bir səhifədir mənim üçün. Amma yeni nəsil gəlir, yeni istidatlar gəlir. Tahir müəllim, özünüzün ən xoşunuza gələn bəstəniz və bugün də illərdir qulaq astığınız hər hansı bir əsəriniz varmı? Ən gözəl əsər odur ki, xalqın tərəfindən, yəni rəqbət qazanasan, yəni xalq ona qiymət verə, zaman vaxt süzgəsində olan əsərlər keçib, bir günlə artıq xalq mahnılarına çevriliblər. Mənə gəlir ki, bundan gözəl bəstəkara yəni mükafat ola bilməz. Özüm də artıq o mahnılarda dinləyiciyəm. Mənim də onlar xoşuma gəlir, çünki onlar xalqın mahnılarıdır. Amma yenə də deyirəm, o sirdir. Onu heç kim deyə bilməz, onu ancaq zaman, vaxt deyəcək ki, hansı əsərin dəyəri nə imiş və doğrudan da o haqqı var yaşamağa, deməli o yaşayacaq. Mənim birinci borcum odur ki, hədəfə vurum. Mənim ixtiyarım yoxdur hədəfə vurmamaq. Yəni, hər əsərim ölçüb, çirib xalqa, millətimizə və tarixə, yəni ki, imkan dairəsində mən çalışıram ki, o əsərlər əbədi olsun. Bugünkü musiqilərə ümumiyyətlə bir bəstəkar olaraq, bir yaradıcı insan olaraq münasibətiniz necədir? Oradan buradan, o sintezdir, o uğurluqdur sadəcə. Bunu belə deyək də öz adıyla. Bir də var ki, janr baxımından sintez mən nəzərdə tuturdum ki, misal üçün, simfonik janrın ciddiliyi,
aşık musikisi tamamı ayrı bir janırdı. Muğam ayrı bir janırdı. Yani bu janrlardan istifade söhbəti var. Ama son vaxtlar görürsən ki, mənbəyə baxanda görürsən ki, o əcnəbi musiqilər orada hökm sürür. O yavaş yavaş o musiqilər bizim milli musiqi ciddi təhlükə gətirir. Bugünkü musiqilərə ümumiyyətlə bir bəstəkar olaraq, bir yaradıcı insan olaraq münasibətiniz necədir? Əlbəttə ki, bizim musiqiyə zaval yoxdur. Amma o demək deyir ki, biz sakitləşib elə şeylərə, yəni bilirsiniz necədir? Bax, belə elə bayağı musiqilərə, uğurluq mən belə deyirdim musiqilərə, biz əsərlə cavab verməliyik. Doğrudan da dəyərli bir əsərdən, mənalı bir əsərdən ki, o xətim olunsun elə şeylər. Və mən inanıram ki, bizim musiqimizin o qədər zəngin, gözəldir ki, ona heç kim zərər gətirə bilməz. Amma bir məsəl var ki, tənqid olan, tənqid olmayan yerdə inkişaf yoxdur. Biz tənqid eləməliyik. İndiki vaxtda biz bir yana qala bilmərik. Yəni, əsər yazılıb müzakirə olunmalıdır, onun qiyməti verilməlidir, onun dəyəri verilməlidir. Və ictimai bir rəy yaranmalıdır. Vətənpərvərlik mövzu yaşamalıdır. Biz gənc nəslə tərbiyə verməliyik o əsərlərlə. Bilirsiniz, hər şeyin yeri var da. Yəni, oynaq mahnında öz yeri var, yəni əyləncənin də öz yeri var. Amma əsas faiz hesabı ilə, 70% mən istəyərdim ki, bizim musiqilərdə o həmin o dəyərli, ciddi, düşündürən əsərlər olsun. Bizim borcumuzdur. Çünki mən özüm Bəstəkarlar İttifaqının Aşıqlar Birliyinin üzvüyəm. Əməkdar İncə Sənət xadimiyəm. Mən də özümü səfərbər eləməyəm ki, o adı doğruldam. Ona görə siz yəqin ki, bilirsiniz ki, mənim yazdığımda yəni əsas son illər bax bu mövzular, bəli, bu mövzular hökm sürür. Və mən çox şadam. Əlbəttə ki, gözəl bir təbəssüm də olmalıdır, musiqilər də olmalıdır, əyləncə də olmalıdır, amma bayağı yox. Zövq, bax, mən belə deyərdim ki, zövq həll edir hər şeyi. Zövq olmayan yerdə nə fərli əsər ola bilər, nə meyyar ola bilər. Ona görə də zövqü də tərbiyə eləmək lazımdır. Bu zövqsüz musiqilərin səslənməsi bir təhlükə yaratmaq ki? Əlbəttə yaradır. Niyə yaratmaq? Çox təhlükəlidir və millətin təsəvvürün ki, zövqü qabaq o vaxtı mən yazıma gəldi, dahilərimiz bizim Qara Qarayev, Cangir Cangirov, Seyid Üstəmov, Tofiq Qulib, yəni böyük bir məktəb idi, zövq məktəbi idi. Mən deyərdim ki, o vaxtı, heç vaxtı elə bayağı mahnılar heç vaxt hökm sürə bilməzdi. Tənqid olmasa inkişaf olmayacaq. Tayyip Məlim, sizə yaradıcı uğurlar arzulayıram. Çox sağ olun. Çox sağ olun.